Demək olar ki, 90% ədalətlidir. Cəzaya layiq olanlar qırağdadırlar. Cəzaya layiq olmayanlar doğrudan artıq cəzalanır. Çox haqsızlıqlar oturub içəridə. Nə kimi? Bir cinayət eləməli, qoyublar boynuna. Yox, bu elə bir şeydir ki, mən danışaram, müsahibə verərəm. Bir də gördüm, maskallar gəldi, götürdü, getdi mənə. Qılışmaq lazımdır bu. Nə bilim, yəqin o təbəqələrə görə də. Mali təbəqələrə görə, cibə görə, nə bilim. Kimin adamı varsa, əsas adam, adam varsa, olmur. Yəni, cinayətkar olmayacaq. Adam yoxdursa, yetim getdi, girdi içəri. Bu dəqiqənin çox cəzanı nəyə görə alırlar? Dövlət əhlinə danışanlardır. Bəzi vəzifədəki olanın tutulmaqları, bunların məsələn, bəzilə ədalətlidir, bəzilə ədalətsizdir. Bütün nə cəza verirlərsə, lap yaxşı eləyirlər.